Down.
gelir, kapıya konak gelir. Yeni il bayırdan bize seslenir. Alapan gemi kederi güzeli, hoş günleri sevgini sen bize getir. Ses gelir kapıya konak gelir. Yeni il bayırdan bize seslenir. Ağlapar gemi kederi güzeli, hoş günleri münasibətilə və qarşıdan gələn 2017-ci il münasibətilə hamınızı səmimi qəlbdən təbrik edirəm. Öz adımdan, kollektivim adımdan hamınıza can sağlığı arzulayıram. Körpə gözəl gül balalarımıza da belə deyək də, keşnə-keşnə həyat yollarında uğurlar arzulayıram. Həmişə ata-analarının sevinci olsunlar, ata-analarının başlarını ucu eləsinlər və sağlam böyüsünlər. Gəlin ilk başlayaraq bir musiqi gəlsin. Əvvəlcə körpə balalarımız oynasın. Daha sonra bizim tədbirimizi davam etdirək. Uşaqlar hazırsınız rəqsə? Eşitdirək. İndi bir iki dəqiqədən sonra hamı yavaş-yavaş gəlsin bura. Müəllimələr sizin nəzarətinizlə. Uşaqlar gəlsinlər, bir dənə rəqs edək. Yavaş-yavaş. Thank you.
Şaxta babamız olacaq, müxtəlif şovlarımız olacaq, rəqslərimiz, şiirlərimiz. Ona görə enerjimizi saxlayaq və aparıcımız Sara xanım görək bizə nələr deyəcək. Buyurun Sara. İkimiz de
hesabı. Bu dəfə daha sürətlə deyəcəm. Yaxşı? 6, 3, 2, 4, 9, 8, 7, 5, 2, 9. 55. 55. Alqışlayaq da. İki rəqəm nədədən? Mən bunu eləməsəm, belə deyək də, günah olar. Çünki bizim mərkəz sırf canlı mental aritmetik mərkəzidir. İki rəqəm nədədən? Testi sifrlər deyək. İkimiz də hesablayaq. 12, 85, 77, 99, 62, 48, 93, 54, 72. 62. Necə? 602. 602, baxın ekrana. Allah qızı diski qoyandı, hesablayarsınız, həqiqətən doğru cavab. Gecə 3 rəqəmlilərə Seyfula. 356, 472, 858, 741. Ya, bro.
İştirakçı.